Sumqayıtda qadın qətlə yetirilib, anası isə ağır yaralanıb. Dəhşətli qətl hadisəsi şəhərin Hacı Zeynalabdin qəsəbəsindəki mənzillərdən birində mübahisə zamanı baş verib. Belə ki, şəhər sakini 20 yaşlı Mehriban Cabbarova və anası 42 yaşlı Xatun Cabbarova gənc oğlan tərəfindən bıçaqlanıb. Məlumata görə hadisəni 20 yaşlı qızın nişanlısı törədib. Yaralıların hər ikisini xəstəxanaya çatdırma mümkün olsa da, 20 yaşlı Mehriban Cabbarovanın həyatını xilas etmək mümkün olmayıb. Xatun Cabbarova isə xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Gənc qızın meyiti müayinə olunması üçün aidiyyatı üzrə təhvil verilib. Hadisəni törədən gənc Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Nizam Rəsulov, Xəyal Talıbov, Baku TV, Sumqayıt.